Feilin təsriflənən formaları, təsriflənməyən formaları. İndi başa düşdünüzmü ki, təsriflənənlə təsriflənməyənin fərqi nədir? Təsriflənən yalnız xəbər olur. Cümlənin sonunda olur. Nöqtə qoyulur. Onunla fikri bitiririk. Amma təsriflənməyən cümlənin ortasında olur. Əvvəlində olur. Ona nöqtə qoya bilmirik. Cümlənin feil olmağına bunlar da feildir, onlar da feildir. Bunlar da növ bildirir, onlar da təsdiq inkar olur. İndi sadəcə olaraq fikir verir. Qorumaq nə sualına cavab verdi? Ona görə də mübtəda oldu. Qoruyan hansı sualına cavab verdi? Ona görə də təyin oldu. Qoruyanda nə vaxt sualına cavab verdi? Ona görə də zərfli oldu. Siz bu yaxınlarda zərf keçmişdiniz. Yadınıza gəlir, deyirdim ki, zərfin kökü feil ola bilməz. Əgər nə vaxt və necə sualına cavab verən sözün kökü feildirsə, o feili bağlamadır. Zərf, deməli, feili bağlama iki nitqsə xüsusiyyəti daşıyır. Feilin və zərfin. Nitq hissəsinə görə feildir, morfoloji baxımdan, cümlə üzvünə görə zərflikdir. Biz, bilməm, deyəcəksən ki, bəs feili bağlamaya zərf demirdik, yenə zərf demirik, zərflik deyirik. Zərflik ayrı şeydir, zərf ayrı şeydir. Cümlə üzvü ayrı şeydir, nitq hissə ayrı şeydir. Ana ayrı şeydir, analıq ayrı şeydir. Axı feili bağlamaq ana deyil, analıqdır, zərf deyil, zərflikdir. Cümlə üzvü kimi o suala cavab verdi. Nitq hissəsi kimi yox. Feili sifət deyil. Dəfələrlə demişəm, uşaqlar, feildən düzələn sifətlə feili sifətin fərqi qoruyan, qorumayan, qoruyanda, qorumayanda. Məsdər isim deyil, nə olsun, nə sualına cavab verir. Deməli, məsdər bunlar feilin təsriflənməyən formalardır. Bunların özəlliyi nədir? İki nitq hissə xüsusiyyəti daşımaq. Yəni, məsdər həm feilin, həm ismin, amma isim deyə bilmərik, mübtada deyə bilərik. Feili sifət həm feilin, həm sifətin, amma sifət deyə bilmərik, təyin deyə bilərik. Feili bağlama həm feilin, həm zərfin, amma zərf deyə bilmərik, zərflik deyə bilərik. Deməli, bunlar iki nitq hissə xüsusiyyəti daşıyır, amma normalda nitq hissəyə görə hamısı feildir. Düz deyirsən, sənə desələr ki, bu cümlədə neçə feil var, onu da götürəcəksən, onu da götürəcəksən. Adətən siz feil deyəndə bunlara fikir verirsiniz. Deyirsiniz, feil mütləq xəbər olmalıdır. Nitq hissəsi olaraq feil xəbər də ola bilər, xəbər olmaya da bilər. İndi bu sırf feilin sualına cavab verir. Nə edir, nə etdi, nə edir, nə? Siz elə deyirsiniz, feil mütləq feilin sualına cavab versin. Sizə testə düşə bilər. Bunlardan biri feil olsa da feilin sualına cavab vermir. O zaman siz təsriflənməyən feilləri axtarın. Siz fikir verin, cümlədə yer böyük mənada ha. Təsriflənən feillərin cümlədə daimi yeri cümlənin axırıdır. Təsriflənməyən feillərin isə cümlədə yeri cümlənin əvvəlidir. İndi görün mən nə edəcəm? Mən bura söz atacağım. Vətəni düşməndən qorumaq. Deməli, təsriflənməyən feilin özünə qədər nə qədər söz varsa, onun tabi tərəfidir. Deməli, uşaqlar, feilin təsriflənməyən formaları söz birləşməsi yaratdı. Mən bayaq buna məsdər deyirdim, indi məsdər tərkibi deyirəm. Bu zaman feilin təsriflənməyən forması cümlənin harasına düşdü? Ortasına. Bəli, qoruyan yenə də vətəni ürəklə istənilən sözləri yaza bilərik. Bunu da uzatdıq. Vətəni hər an qoruyanda. Bunu da uzada bilərik. Qızım, sən bu çək bu xətləri. Bax, görürsünüz uşaqlar. Mən bura bir dənə xət çəkirəm. Bunlar feilin təsriflənməyən formalarıdır. Məsdər, feil sifət, feili bağlama. Təsriflənməyən, burada xət çəkirəm. Bunlar da feilin təsriflənən formalarıdır. Təsriflənən feillər yalnız xəbər olur, nöqtə qoyulur. Təsriflənməyən feillər isə söz birləşməsi yaradır. Və bu söz birləşməsinin əsas tərəfidir. Bizim ixtiyarımız yoxdur ki, bu sözləri təhlil eləyək. Nə tər ki, bəyək yəli-yalla adlı qalı bir yerdə götürdün, nəzrini tam başa düşdün, müəllimin arzusu nə? Burada da vətəni qorumaq nə? Vətəni qoruyan insan hansı insan? Vətəni hər an qoruyanda nə zaman? Bura sual verdiyələr, nə, hansı, nə zaman? Bu suallara, bu sözlər də o suallara tabi olacaq. Başa düşdünüz? Kəs-kəs Sovet qabağı.